Her şey güzel, her şey geçen. Ben bildiğime göre siz Bülüsvar'da dünyaya gelmişsiniz ve çok erken yaşında atanızı itirmişsiniz. 2 yaşında atamı itirmişim. Sonra anamı itirmişim. Sabah bazımı itirmişim. Allah öyle nazı rahmet eylesin. Hayatta da bir gün varlık sabah yok. Dalbadal itirmişsiniz yoksa? Bəli, ad var bile. Zaman hamısını itirmişim. Bir kardeşim var, bir bacım. Bir evladım var, ne bileyim. Allah korusun. Allah sizlere can sağlığı versin. Ama hoşbəxtim hayatta. Yani Allah'a şükür ki sizlere de kismet olsun. Bütün atalar bab olsun. Analar nen olsun. 2 nevem var Allah'a Allah şükür. Allah korusun. Əlişan müəllim. Yaşamağa değer. Elbette ki yaşamağa değer. 2 yaşınızda atanızı itirirsiniz. Elbette. Sonra ananızı neçə yaşında itirirsiniz? Haradasa 8-10 ildən çoxdur anamı itirdim. Sonra ondan öncə bacımı itirdim. Bacınızı? Bacımı da erkən yaşda itirdik. Xəstədi efendim? Xəstələndi birdən-birə. 2 uşağı qaldı. Baxırsınız, kömək edirsiniz. Allah şükür, hər ikisi ailə qruplarım. Ne yaxşı ki, ailə qruplar. Əlikrəm müəllim, əlbəttə ki, uşaqlıqda ata acısı çəkmək çox çətindir. Öz kişi xeylağı üçün, elə deyil mi? Çox, çox. Yani istəyirsən ki, arxan dayağın olsun, hər kəsin atası var, yardım eləsin. Zəbir xanım, 31 nəfər şagird idik məktəbdə. Birinci sinifə gedən günün, mən həyatımda heç vaxt unutmuram. Hamını atası gətirmişdi məktəbə. Baba Allah'ı billah. Allah bütün övladları atası anası eləməsin. Məni bir dana anam gətirmişdi. Mən həmin günü anamdan soruşdum. O vaxta kimi hiç mən hiss eləmirdim atasıdır. Onlar hiss elətdirməmişdi ümumiyyətlə mənə. Anam hiss elətdirməmişdi, bir kardeşim var, hiss elətdirməmişdi. Dayılarım, əmrlərim belə çalışırdılar. Ama həmin günü anam mənə əlimdən tutub məktəbə aparanda, mən qayıtdım uşaqlara başımı qaldırıb baxdım. Mən orada biraz uşaqlıqdan elə biraz hissiyyatlı insan olmuşum. Yani hiss eləmişim ki, bu da nəsə var. Baxdım uşaqların hamısını atası getirib. Bizdə Zəmir xan, vallahi billahi, bir dənə mənə anam aparmışdı. Məktəbə girmədim, dərsə nə qədər elədir, dedim. Girmədi. Yo, yo, yo. Anamdan soruşdum atamanı. Onda bildim. Onda bildim. Onda bildim və onda hiss elədim ki, mən doğrudan atam yoxdur. Sonra məktəbdə gəldim evə. Nə qədər elədilər həmin günü, gəldilər evə, əmlərim, dayılarım, sən get məktəb, elə, elə, atan gələcək, bir uşaq idim, dayıla bilirdim, həqiqətən gələcək. Sonra məktəbdə bir də onda mənə o dardaydı ki, uşaqlar içərisində, uşaqlara yardım edirdilər o vaxt. Yəni, atasız uşaqlara yardım edirdilər, yəni paltar verirdilər. Onları getirir, mənə paltar verəndə 31 dənə uşağın içində bir dənə mənə müəllim qalqısında, onda da o vaxt müəllimlərdən də incirdim, deyirdim, hiç olmasa onu aparıb arxadan elə bir yerdə verərdim, onu evlə uşaq içərisində adam özün sınmış hesab edir, bilirsinizmi? Müəllim qalxı, əli kiram qalxı, ayağa qalxdım, bunu sənə bir şaq et, nə bilim, nə bilim, nə bunu. Anam təndir salırdı, gəldim, yəni Allah öz şahiddir, həmin paltarları mən attım təndirə. Dedim, heç bir vaxt olar, sözcə rəqqamızdan iş yaxşı döyülür biri, amma paltarları giymək uşaqlar içində utandım, niyə? Birinci 31 uşağın içərisində onu göstərdilər. Mən onu giymiş olsaydım, elə bir dedim ki, yanım uşaqlar deyəcək ki, bunu veriblər, buna giyib. Yəni, Allah heç bir uşağa taslanası eləmişsin. İndi, məsələ, uşaqkən adam elə olanda çox zərbə görür. Atasızlıq ümumiyyətlə çox çətindir. Uşaqkən olanda, bir demək, dünyada indi atası olmayan insanlar çoxdur. Yani bu dünyanı hiç kim tutup gedə bilməz, ama uşaqcan o dar adama deyəndə çox çətin olur. 6-cı sinifdə mən çöldə başladım işləməyə, vallahi billahi. 6-cı sinifdə işləmə? Bəli, 6-cı sinifdə mən öz paltarlarımı özüm almağa qərar verdim. Çünki anam çatdıra bilmirdi, 4 uşaq idi. Fikirləşdim ki, mütləq ki, özüm işləməliyəm. Çünki o məktəb mənə paltar verəcək, mən onsuz da onu giyə bilmirəm. Giysəm də uşaqlar mənə lağ eləyir. Uşaq idilər, onlar da qınama. Bir söz tərs gələn kimi həmən başıma qaxardılar. Mən də onu həzm eləyə bilmirdim, qəbul eləyə bilmirdim. Elə orada məktəbə getmirdim həftələrdən. İstərdim, getmirdim. Nə bilim, belə geyimim xoşuma gəlmirdi. Uşaqlar bir-biri təbrik eləyirdi, pul çatdırıb qızı təbrik eləyə bilmirdi. 8-ci maddə 22 fevralda gizlənirdi. Yəni, heç kim nə mənə təbrik eləməsin, nə də mən onu təbrik eləməyim. Məsələn, odur ki, çatdıra bilmirdim. Bir çorapla, bir sabunla təbrik eləyirdilər. İnansa ki, uşaq bayırdatəliydi, çox şey alırdı. Amma mən o cılız hədiyyəni verməkdən utanırdım ki,
Bundan sonra gözüm çatmırdı. Ben neyim? Anam da tək idi, tək idi. Uşaqlar damısı balası idi. Ən balacası mən idi. Belə də nə bilim, həyatdı da Əzərim xan. Nə işləyiriz? Xatirələr mənim gözümün önümdən getmir. Heç bir zamanda getməz. Mən televiziyada bu məhətlə bu haqda danışmışam. Bugün də siz mənim yararlı yerimə toxundunuz. Həyatımda nə olubsa mənə, mənim həyatımda özümə aid olan həyatda, hər bir şeyə səhərlər olub mənim üçün. Səhərlər olub? Yəni, atamı da səhər gətiriblər, mən uşaq idim, gücdən anlayırdım. Bazım da səhər rəhmətə girib, vallahi billahi, olan şeylərdir. Sonra, anamı da səhər-səhər huşundan getdik, çaxşam çağı çəkmədi, yəni səhər oyandıq bunlar olub. Mənə ümumiyyətlə səhərlərdən həmişə qorxmuşam. Səhər oyananda həmişə qorxmuşam. Bilsəm, o üç acı ki var, onlar üçü də mənə səhərlər deyib. Sonra, mənim övladlarım oldu, dünyaya gəldi, üzr istəyirəm tamaşaçılardan. İki övladım mənim səhər rəhmətə girib. Yəni, mənim bir övladım olmayıb, mənim üç övladım olub, iki övladım dünyasını dəyişib. Yəni, dünyaya doğulanda dəyişib dünyasını. Bax, onlar da o halda olub. Yəni, elə bir səhərlərdən mən həmişə qorxmuşam. Səhər adam xoş söz eşidər. Çarışıram ki, səhər qorxa-qorxa oyanmışam, uşaqlığımdan elə olub. Atam apardılar gecə, üç gün qaldı, qaydanda səhər, vallaha, qar dizdən, yanvar ayının 21-i rəhmədə girdi vatam, 1977-ci ildə. Təsəvvür elə səhər oyananda səhər gətdilər. Elə bir təsdiqlə bütün dünya mənim üçün səhər dəyişib. Vasif şairimiz var, Allah ona can sağlığı versin. Bir də Rövşən Nicat var bizim, çox dəyərli bəstəkarımızı tanıyırsınız onu. Azərbaycan televiziyasının ta işləyə gəlib, bizə çox gözəl rejissordu. O bir mahnı yazıb, sözlər də Vasif müəllimə aiddir. Bu həsrət qəlbimi sıxanacandı, bir sabah evimi yıxanacandı, çətini qapıdan çıxanacandı. Sonra düşməyəcəm yadına sənin. Bütün hər şeyin səhər olmasına qorxmaq lazımdır. Çünki səhər evdən çıxan insan axşam evə dönməsini yaradandan arzulamaq lazımdır. İstər məsələn, rol arxasında əyləşən sürücümüz olsun, istər uzaq yerə gedən olsun, istər samolyota minən olsun, istər qatara minən olsun, istər evdən çıxıb harası geçsə onu dualar eləmək lazımdır, yeri dönsün. Yəni, bir sabah evdən çıxan insanın evə dönməməsi də mümkündür. Ona görə o mahnını mən çox xoşuma gəldi və çox xahiş elədim ki, o mahnını mən ifa edeyim. Bu həsrət qəlbimi sıxanacandı, bir sabah evimi yıxanacandı, çətini qapıdan çıxanacandı, sonra düşməyəcəm yadına sənin. Bu həsrət qəlbimi sıxanacandı, bir sabah evimi yıxanacandı, çətini qapıdan çıxanacandı, sonra düşməyəcəm yadına sənin. Mən elə düşünürəm ki, Zümrü xanım, bu dünyanın o dünyası var, bu labüt aldı. Amma köçən insanı da biz elə bil qapıdan çıxandan sonra unuduruq. Unuduruq. Yəni, mən dostlarıma da deyirəm, oğluma da deyirəm, heç bir əhval ruhiyyəsi soyanma. Bədbinlik bədbinlik getirərək, başım ağrıdır. Sənin bir yerin ağrıyanda da çalış onu bir ruzə vermə. Doğru. Bir. Onun üstünə getdiksən, ağrıyan yeri düşündüksən, ağrılar daha çox alır. Mən elə bilirəm ki, bir şey haqqında çox düşəndə o... Doğrudur. O doğrudan da o zərbə adama deyil. Düşüncələr artıq materiallaşır. Bir şey soruşmasın, Əlikrəm müəllim, bax, maşallah, indi hər şeyiniz var. Çox şükür. Şükürlər olsun, hər şeyimiz var, dünyadan da işin aparan deyilik. Bəli, biraz qazanmışsınız, məşhurluğunuz var, övladınızın toyu oldu, çox şükür. Allah şükürlər olsun, məni sevənlər var, sevənlərim qarşısında baş əyirəm, sevməyənlərim də qarşısında baş əyirəm. Çox gözəl dedi Zümrü xanım, hər şeyimiz bu dünyadadır, hər şeyə arxayın olmaq olmaz, amma əsas odur ki, şükürlər olsun, donanışığımız var, buna sevinmək lazımdır. Parlaq rəng, mənim ehtirasım, saçların göz qamaşdıran parıltısı, mənim qururum. Elsev Boya Eksperti. Boyamış.